Salam ana. Salam. Mənə elə gəlir ki, nəhrə buna deyirlər. Düzdür mü? Bəli. Nəhrədir. Deməli nəhrə çalxalayır. Nəhrə çalxalamaq özü də böyük səbir tələb edir. Müsahibim deyir ki, bir saatdan artıq zaman lazımdır ki, nəhrədəki qatıq yağa çevrilsin. 20 ildən çoxdur ki, Rusiyadan Qax rayonuna gəlin gələn Vira xanım bu işi elə rayona gəldiyi vaxtdan öyrənib. Ay ərzində bir neçə dəfə çalxalanan nəhrə həm ailənin qida ehtiyacını qarşılayır, həm də Sadovlar ailəsinə gəlir gətirir. Təbii ki, əziyyətlə başa gələn 1 kilo nəhrə yağı 15 manatdan ucuz satılmır. Bəs necə olur ki, paytaxtda nəhrə yağı adı altında yağ satırlar, görünüşü də, oxşarlığı da yəni bir-birinə oxşuyur. Amma 7 manat, 8 manat necə olur? Bax, 2 qat ondan bahadır bu yağ. İndi təbii yağdır. Yəni, nəyə görə sizdə bahadır, orada ucuzdur? Orada əslində, böyük şəhərdə bax olmalı, düzdür mü? Keyfətlidir abı. Yem yiyir, hər şey, otu yiyir. İndi yolumuz şəhərədir. Baxaq görək bəs şəhərdə nəhrə yağı alıcılara neçəyə təqdim olunur. Oğlum Nəsibin canı üçün söhbəti yox. Təbiidir. Təbiidir, bəli. Mənə elə gəlir ki, nahaq and içirsiniz. Çünki necə ola bilər ki, rayonda bunu hazırlayan şəxsin nəhrə yağını 15 manata satdığı halda şəhərdə həmin yağ 8-10 manata satılsın. Araşdırırıq. Keçdir. Gətirir də qurban olmur, gətirir, orada təmiz yağdır. 100% yağdır təmiz, pişmiş yağdır, sonra çalxalanır, o yağ hazır olur. Bir də var, yağlar hazırlanır separatordan, çayın süddən, onlar da təbiidir. Ancaq bir də başqa yağlar var, qoyulur 8 manata, 6 manata, onlar qarışıq yağlardır. Ekspertlər də deyir ki, inək südündən hazırlanmış təbii yağı ilk növbədə onun qiymətinə əsasən müəyyən etmək olur. Bu yağlar bütün digər əvəz edicilərdən bahadır. Bizə məlumatlar gəlir ki, heyvanların iç yağın, piyləri, bitki yağlarını qarışdırırlar nəhrədə, südlə, necə deyir, qatıqla, qaymaqla bir yerə çalxalayırlar, güya kərə yağ əmələ gəlir və nisbətən ucuz qiymətinə təklif olunur. Əslində isə bunlar heç də kərə yağı deyil, yəni böyük bir hissəsi. MTƏ bazarında da spreyd yağlar kərə yağı adı altında satılır. Ucuz qiymətə satılan bu yağların tərkibinin əsas hissəsi GMO məhsullardan alınan yağlardır. Bitki yağları və palma yağlarıdır ki, onlara da xüsusi maddələr qatılaraq kərə yağının dadı və ətri alınır. Onların tərkibinə kərə yağı əvəzləyici kimi tanınan kimyəvi maddələr vurulur ki, bu da sağlamlıq üçün təhlükəlidir. Təmiz kərə yağı nə kəskin sarı olmalı, nə də ki, ağ. Təbii kərə yağına toxunduqda möhkəm olmalıdır. Yağ paketini açdıqda paketə bulaşmır. Həmçinin də kəsəndə bıçağa yapışmır. Bıçaq da qalmır. Əgər sizin də aldığınız nəhrə yağı belədirsə, o zaman deyə bilərsiniz ki, həqiqətən də bu yağ saxta deyil və rahatlıqla istifadə edə bilərsiniz. Təbii nəhrə yağı rayonlarda olur desək, yalan olmaz. Məsələn, Qax rayonunun ən qədim yaşayış məntəqələrindən biri olan Nəkid kəndində demək olar ki, hər evdə nəhrə var. Nəhrə yağının keyfiyyətli olması üçün isə südün yağlı olması vacibdir. Nəkid kənd sakini Vira Saadova düz 20 ildir ki, nəhrə yağı hazırlamaqla məşğuldur. Bir qayda olaraq Vira ana nəhrəyə tökdüyü qatığı çalxalamağa başlayır, daha sonra nəhrə çalxalandıqca tez-tez yağın hazır olub olmadığını yoxlayır. Artıq birazdan, yəni yumru tam oval formasında olacaq. Yəni gördüyünüz bu təbii nəhrə yağı məhz budur. Suyuna yuvacaq. Tadına baxa bilərəm? Baxın. Çox gözəl. Həm süd dadı gəlir, həm də yağ dadı, yağlılığı da kifayət qədər. Göstərək bilə. Hər kibində süt də var. İndi biz paytaxtda və rayonlarda satılan yağları müqayisə edəcəyik. Fərqə baxaq. Əsl nəhrə yağı sarılığına görə yox, məsələn, ağızda qoyanda yiyəndə, ağızda məsələn, morojnik bu tayt, əyriyib getməlidir. Ərimirsə, ağızda bu, nəsəm, ora bura fırlanırsa deməli yağ deyil bu. Heç vaxt ola bilməz. Adi maqazində yağlar heç biri, məsələn, əvvəlki yağlar əriyir dağda, bu yağların heç biri ərimir. Nə olar, bu nə qatırlar? Bax, bu saxta nəhrə yağlarının tərkibini nə qatırlar sizdir? Ən ucuz yağlar var, məsələn, nəhrəni çalxalayanda liboy adam eləyə bilər bunu. Ucuz 2 manat, 3 manatı yağlar orada. O yağ rəngdə sarıdır. O yağı nəhrəyə qatırsan, 1 kilo, 2 kilo qatanda, məsələn, yarım kilo çıxarmırsan, 20 sentdən çıxarsan 3 kilo. Onda 8 manat satanda əl verir.
Eləcə də əridəndə onu bilmək olar. Hansı yağ daha tez əriyirsə, bu artıq kərə yağının daha əlamətidir. Əgər nehrə yağ adı altında satılan yağ pis qoxu verirsə, əridəndə və yaxud əritməmiş, artıq o demək ki, orada heyvanların iç yağı qarışdırılır. Ona görə istəyirlər diqqətli olsunlar. İndi doğrudan da əminsinizmi ki, bu nehrə yağdır? Bir də and içə bilərsinizmi ki, bu nehrə yağdır? Oğlum Nəsibin canı üçün söhbəti yoxdur. Təbii. Təbii, bəli. Yürü Əliyeva, İlkin Piranov, Samir Göylərli, Space.